Deməli, əziz vətəndaşlar, bura Gürənbay rayonu Aşağı Ağcıkənd qəsəbəsidir. 2002-ci ildən bu qəsəbə 2002-dən 2000-ci ildən mən bu qəsəbə sakiniyəm. Qasımova Tərənə Rızaxan qızı. Mənim məxsus olan bir otaqlı mənzil. Mən vaxtı ilə atam Qasımov Rızaxan Məhəmmədoğlu Xoca Gürənbay rayonu Aşağı Ağcıkənd qəsəbəsi Zöhrab adlı Əliyev Zöhrab yerli icra nümayəndəsi bu otaqda oturub, fəaliyyətini göstərib atamdan alıb icraya götürübdür. Oturub 2003-cü ilə qədər bu otaqda icra nümayəndəsi kimi fəaliyyətini göstəribdir. Ondan sonra köçüb Xocalı icra hakimiyyətinin bir otaqlı mənzilinə orada fəaliyyətini göstərib. Biz evi tələb eləyəndə deyib ki, bura mənim ambar evimdir. Ondan istifadə edibdir. Ondan sonra bu evi mənə qaytarmayıb. Sonra mənim qonşum Rafael adlı şəxsə deyə ki, oğlu döyüşçü olduğuna görə ona verirəm. O kimdir, hansı ixtiyar çatıb, özü də işdən çıxma vaxtı səlahiyyətinə görə süni istifadə edib ki, bu mənzil mənim güyə ki, Şirinov Rafael onun altın adında oğlunun adı hallandı, güyə ona verilib. Hal-hazırda da onun oğlunun ikisi hərbiçidir, biri də Naftalan polisində serjant işləyir. Bax, mənim başıma bu gecədə o pəncərəni sındırıb, dəyişdiriblər. Heç bir qurumlar da buna dəqiq doğru baxmır. Xocalı polisinə vermişəm, 102-yə vermişəm. Hələ heç bir məlumat yoxdur, heç bir gələn yoxdur. Mən indi buranı tamam dağıdım, neyiniyim bax. Sizdən çox-çox xahiş edirəm, mənim bu işimə geniş, ətraflı baxılsın.